Bakıda keçmiş həyat yoldaşını odlu silahdan atəş açaraq öldürməyə cəhdi təqsirləndirilən Rəşad Əsəsadənin cinayət üzrə məhkəməsinin baş icraçısı keçirilib. Bakı Cinayətlər Məhkəməsinin hakimi Azər Tağıyevin sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı Tural Yaqubov ittiham haqqını elan edib. Daha sonra çıxış edən təqsirləndirilən şəxs ona qarşı elan edilən ittihamla özünü təqsiri bilməyib. Təqsirləndirilən şəxs Rəşad Əsəsadə ifadə verərək bildirib ki, həyat yoldaşı ilə son zamanlar münasibətləri pozulub. Cəmiləni özüm sevib almışdım. 5 il bir yerdə mehriban yaşadıq. Hadisəni törətməmişdən qısa müddət qabaq onun mənə xəyanət etməsini bildim. Bir həftədə Bərdədən 2 dəfə Bakıya gəlib getmişəm. Onu izləmişəm. Sonra otelə dəvət etdim, hadisəni orada törətdim. Mən içkili idim. Bilirdim cinayət törədəcəyim. Silah da üstümdə idi. Bir dəfə atəş açdım. Açıq deyim ki, mənim üstümdə bıçaq da var idi, əlavə patron da var idi. Mənim fikrimə onu öldürmək olub. Atəş açandan təxminən 3 dəqiqə sonra otel işçiləri içəri girdi. Törətdiyim əməldən peşman deyiləm. Daha sonra zəhər çəkmiş qismində tanınan Cəmilə Məmmədova ifadə verərək qeyd edib ki, Rəşad Əsəsadə ilə rəsmi nikahları olmayıb. 10 il idi ki, ayrılmışdıq. Cəmi 2 il bir yerdə olmuşuq. 6-7 ay qabaq isə aliment vermədi. Mübahisəmiz başladı. Əsas da anamın qoyunları ilə bağlı idi. Rəşad anamla birgə qoyun biznesinə qoşulmuşdu. Anam evi satıb qoyun almışdı. Rəşad isə qoyunlara baxırdı. Sonra gördüm ki, Rəşad yolunu azıb. İnsan alveri ilə məşğul olur. Əlimdə səs yazıları var idi. Bizim aramızda ancaq qoyun-quzu mübahisələri var idi. Mənim avtomobil cərimesini ödəmək üçün pula ehtiyacım olduğundan Rəşada yığdım. Rəşad da dedi ki, gəl oteldən götür. Mən də getdim otelə. Gördüm ki, tək otaqda oturub. Mənə içki təklif etdi. İçmədim. Bir tikə çörək yedim. Mənə dərman təklif elədi. Dedi, içəndə adamın keyfini düzəldir. Əsəbləşdim, çünki mənə o 170 manat pul verməli idi. Axır mənə dedi ki, üzünü çöndər. Mən üzümü çöndərəndə bu silahı mənə qarşı tuşladı. O əvvəllər də mənə deyib ki, sənin qulağını kəsəcəm. Səbəb isə uşağın 4-5 yaşı olanda onun şəklini sosial şəbəkələrdə paylaşmağım olub. Hadisəyə gəlincə 2 dəqiqə əlbəyaq olduq. Bir güllə atdı. Bu anda səsə otelin işçiləri gəldi. Gördüm ki, barmaqlarım işləmir, qan axırdı. Apardılar xəstəxanaya, 7 gün orada qaldım. Qeyd edək ki, hadisə bu ilin yanvarında paytaxtın Səbai rayonu ərazisində qeyd alınıb. Belə ki, araşdırmalarla Bərdə rayon sakini Rəşad Əsəsadənin xuliqanlıq zəmrində tüfəkdən atəş açaraq Abşeron rayon sakini olan qadının qol nahiyəsinə xəsarət yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Qadın xəstəxanaya yerləşdirilib. Səbai rayon polis idarəsinin 41-ci polis bölməsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə Rəşad Əsəsadə saxlanılıb. Ondan lüləsi kəsilmiş və nömrəsi silinmiş AJ-16 markalı ox tüfəngi götürülüb. Ona qarşı cinayət məcəlləsinin 29.120.2, yəni xuliqanlıq niyyəti ilə qəsdən adam öldürməyə cəhd, 228.1, yəni qanunsuz olaraq odlu silah əldə etmə və gəzdirmə və 229.1, qanunsuz olaraq odlu silah, onun kompleks hissələrini, döyüş sursatını, partlayıcı maddələri və qurğuları hazırlama, habelə odlu silahı təmir etmə maddələrlə ittihamlar sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.